Qida rasionuna quş əti daxil edənlərin çoxu üz tutur bazarlara, xüsusilə kənd toyuğu sevənlər. Bu məhsula tələbat yenidən artıb. Lakin yenə də toyuq satanların üzü gülmür. Alıcılıq qabiliyyəti aşağıdır. Hətta qiymətlər də nisbətən indirilib. Lakin yenə də mövcud vəziyyət satıcıları qaniyə etmir. Fərq var, amma alver yoxdur. Əvvəli 7 manat idi toyuq, indi çıxdı 5 manat. Ünüşka əlbəli 20 madam, 15 madam, indi 10 madam, 1 madam. Təbii ki, qiymət çəkiyə görə də dəyişir. Hətta bazarlıq qabiliyyəti olanlara qiyməti endirənlər də olur. Alıcılar isə qiymət dəyişikliyini o qədər də hiss etmir. İndi nə cansızdır, balacaq özü də bahadır. Can yaxşı olsun, ətdə olsun, boylu olsun, xırda olmasın. Ha, eləsinə də pul, ha, qiyməti də ucuz olsun. Ancaq təbii ki, toyuq alarkən də diqqətli olmamız gərəkən məqamlar var. Çünki hər hansı xəstəliyi olan toyuğu alıb evə aparmanız sonradan problem yarada bilər. İstər bişirmək üçün, istərsə də bəsləmək üçün. Yaxşı, sağlam toyuğu seçməyin isə müxtəlif yolları var. Ən yaxşısını döşünə baxırsan, ətinə baxırsan sarı olur, döşü dolu olur, arıq olmur. Yıqıb qırmızı olur, qəşək canlı olur, düz durur, qəşək durur. Amma qaralan, bürüşən bilsən ki, xəstədir da, onu doktorlar da baxır, burada qoymurlar onu. Doktor nəzarətlə keçirib, biz də sağlanmalıdır. Baxırıq, veririk. Bir oxuma körə ailəmizə aparırıq, indi məsəl deyirlər, olur, elə ki, onu heç alıver olmur, gələn olmur, cəmaatda vəziyyət pisdir, alış yoxdur. Təbii ki, bazarda satılan mallara ümumilikdə nəzarət olunur. Bazara daxil olmuş İstər diri halda, istərsə kəsilmiş halda bütün quşlar baytarlıq müayinəsindən keçirilir. Quşların birinci növbədə hansı mənbədən, haradan gəlməsi haqqında sənəd tələb olunur, baytarlıq arayışı. Kəsilmiş halda gəlmiş quş ətləri isə hansı rayonlardan gəlirsə, həmin rayonlardan forma 2 tələb olunur. Şübhəli hal olduqda isə mallar bazardan çıxarılır. Əgər bənzər hal təkrarlanarsa, şəxs cərimələnir. Cərimələr isə 20 manatdan başlayır. Təbii ki, bu nəzarət bazardadır. Digər ərazilərdə aparılan alış-veriş zamanı isə yenə də alıcı heyvanın sağlamlığı ilə bağlı baytarlıq sağlamlıq arayışını mütləq tələb etməlidir. Əks halda xəstə heyvanları alaraq evinizə apardığınız zaman digər heyvanlara da yoluxa bilər ki, bu da fermerə maddi ziyan vura bilər. 3 gündən sonra tələfat baş verə bilər. Məsələn, gizli inkubasiya müddəti 7 gün, 8 gün olur. Bəzi, məsələn, tavuk xəstəliyi 7 günün inkubasiya müddəti var. Məsələn, çiçək xəstəliyinin bəzən görünən forması var, bəzən daxili forması var. Onu vətəndaş bilmir. Amma arayış olsa, o həkim yoxlayıb ona arayış verir. Tələb olunan heyvanların kompensasiyasına gəlincə, bu yalnız malqara sığortalandığı təqdirdə mümkün olur.